Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan Amerika Birleşmiş Ştatları prezidentinin Milli Təhlükəsizlik üzrə müşaviri Jake Sullivan'la görüşüb. Görüşdə Azərbaycan və Ermənistan arasında sülh müqaviləsi müzakirə olunub. Axar az xəbər verir ki, bu barədə Ermənistanın İravunq nəşri məlumat yayıb. Amerika Birleşmiş Ştatları tərəfindən Qriqoryana 7 tələb təqdim olunub. Sülh müqaviləsi ilin sonuna qədər və yalnız Vaşinqtonda imzalanmalıdır. Ermənistan cənub rayonlarında 65 min Azərbaycanlı qaçqını qəbul etməyi öhdəsinə götürməlidir. Zəngəzur bölgəsində Ermənistandakı Azərbaycanlıların təhlükəsizlik problemlərini həll edəcək struktur Bakı tərəfindən açılmalıdır. Ermənistan 2026-cı ilə qədər Rusiya bazasını öz ərazisindən çıxarmağı və onu Şərq tərəfdaşlığı proqramı çərçivəsində NATO-nun təlim bölmələri ilə əvəz etməyi öhdəsinə götürməlidir. Ermənistan SSR-nin xəritələrində qeyd olunan anklavları Azərbaycana qaytarmağı öhdəsinə götürməlidir. Zəngəzur dəhlizi Beynəlxalq Gömrük Təşkilatının iştirakı ilə, yəni Rusiyanın iştirakı olmadan açılmalıdır. Ermənistan Qarabağdan tamamilə imtina etməlidir deyə məlumatda bildirilir.